Heşkesin şüphesi olmasın ki, ben ömrümün bundan kalan hissesini harda olursa olsun yalnız ve yalnız Azerbaycan Respublikası'nın müstakil devlet kimi inkişaf etmesine hasredeceğim. Heydər Əliyev daxi şəxsiyyət, uzaq görən lider, cəsarətli insan idi. O öz həyatını doğma xalqına həsr etmişdir. O ağır çətin şəraitdə Heydər Əliyev Azərbaycanı o ağır vəziyyətdən çıxara bilmişdir, inkişaf yoluna qoya bilmişdir və 93-cü ildən başlayaraq Azərbaycan sözünün əsl mənasında bugünə qədər müstəqil həyat yaşayır.